İkinci Qarabağ müharibəsi bitdikdən sonra qazilərə və şəhid ailələrinə qarşı ehtinatsızlıq baş alıb gedir. Növbəti belə hal ilə qarşılaşan şəxs isə Nərminə Əliyevadır. Vətəndaş bildirir ki, onun oğlu İlkin Əliyev 29 sentyabrda könüllü olaraq Sabunçu Səfərbərlik Komissiyasına apardıb və oradan da Gəncəyə göndərilib. Vətəndaş qeyd edir ki, səhəri gün Sabunçu Səfərbərlik xidmətinə gedib və oğlunun şəkər xəstəsi olduğunu bildirib, lakin ananın sözünə məhəl qoyan olmayıb. Daha sonra Müdafiə Nazirliyinə müraciət edib və Müdafiə Nazirliyi söz növbəsində onu bir neçə aidiyyəti quruma yollayıb, lakin bu da bir nəticə verməyib. Və bir həftə sonra oğlu komaya düşüb. Gəncədə yerləşən beynəlxalq xəstəxanada yatıb, daha sonra Sabunçu xəstəxanasına gətirilib. Bir neçə gündən sonra isə xəstəxanada vəfat edib. Məsələnin həm maraqlı, həm də qaranlıq qalan tərəfi budur ki, uzun müddətdən sonra xanıma məktub gəlib ki, oğlu Gəncə Beynəlxalq xəstəxanasında müalicə alır. Daha ətraflı video reportajda. Əliyeva Nərminə Seydirza qızı. Sentyabr ayının elə bil ki, 29-u getdi. Mən işdən gələndə dedilər ki, bəs gedib hərbiyə, hərbi komissarlığa. Səhər gün getdim Xəyyam Babayevin yanına hərbi komissar. Sabunçu rayon. Dedi ki, bəli, dünən atpravka eləmişik, göndərmişik Gəncəyə. Mən yalvar yaxar elədim ki, bəs o şəkər xəstəsidir, insulin qəbul eləyir də. Qaytarın onu geri. Hər gün demək olar ki, bir həftə məni göndərdi Müdafiə Nazirliyinin üstünə. Müdafiə Nazirliyi göndərdi o sahildəkinin üstünə. Sahildəki göndərdi Babayevin üstünə. Yəni, hər gün get gəl, get gəl. Elə gün oldu ki, səhərdən axşama qədər mən onun qapısının ağzında qaldım. Yəni ki, bir şey olmadı. Axırda mənə dedi ki, get poliklinikadan spravka gətir ki, həqiqətən o şəkər xəstəsidir. Mən getdim poliklinikaya 26 nömrəli poliklinikaya Nizami rayonu. Orada qılavras mənə spravka vermədi. Qaytardı təzdən vayınkamatın üstünə ki, mənə zapros versin. O da vermədi. Təzdən qayıtdım, gəldim, güc bəlayla mən aldım o spravkanı, apardım, verdim Xəyyam müəllimə. Xəyyam müəllim də dedi ki, mən bunu göndərə bilmərəm, mənim vaxtım yoxdur. Sən belə elə, bunu qoy bir dənə məktubun içinə, göndər Müdafiə Nazirliyinə, postla getsin. Mən də o deyən kimi elədim. Heç bir gün keçməmişdi ki, Müdafiə Nazirliyinə yenə mən qəbula getdim. Mənə dedi ki, bəs nəyə gəlmirsən, sənin uşağın ölülər sırasında yoxdur. Demək, sağdır sənin oğlun. Mən abratına qayıdıb gələn kimi mənə zəng gəldi ki, bəs sənin oğlun komaya düşüb, gəl uşağı gör. Bu olub deməli ayın 6-sında Şəmkir rayonunun Kür qəsəbəsində. Hansı ayın? Keçən ay. Mən buradan getdim maşınla oraya çatana kimi, deməli uşağı skora ilə gətiriblər bura. Burada Papaniyada yer olmadığına görə onu qoyublar Neftçilər xəstəxanasına. 12 gün mənim uşağım orada xəstəxanada komada yatdı. Deməli, 2 gün ayılandan sonra bu uşaq könüllü olaraq yazır orada ərzə ki, bəs mən müalicə olmaq istəmirəm, geri qayıtmaq istəyirəm hərbiyə. Onu göndərdilər oradan Papaniyə hərbçi olduğuna görə, yəni əsgər olduğuna görə. Orada da elə bil ki, həkim mən çağırdırdı ki, bəs bunu hansı vayınkamat göndərib? Bu uşaq şəkər xəstəsidir, birinci tipli. O vıpska elədi, amma mənə dedilər ki, hansı rayonda propiskasızsa, həmin o ünvanın xəstəxanasında bu uşaq yatmalıdır. Girdim içəri, baxdım ki, uşağı soyundurublar, lürt-lürt uzadıblar uşağı, əllərini, qollarını bağlayıblar, üstünə bir dənə nazik prostin atıblar mənim uşağımın. Uşağının səzi götürüb aləmi qışqırır, onun yanına nə bir dənə həkim yaxınlaşır, baş həkim var orada. Qadının adı yadımdan çıxdı, Gülnarə xanım idi ya nə idisə. Uşağım bumbuz kəsilib, çıxartdım ayaqlarımdan, zorabı geyindirdim uşağımın ayağını. Başına papaq qoydum, ədiyala bükdüm uşağımı. Güc bəlayına mühafizəçi gəldi, çıxartdı bizi ki, icazə yoxdur. Həkimin biri gəlir, deyir, filan dərman lazımdır. Gedirəm, güc bəlayına tapıb gətirirəm. O biri simen dəyişir, deyir, bugün sənin kim yazıb, başqası lazımdır. Nəysə, get gələ saldılar. 9-a işləmiş mühafizəsi bizi çıxartdı ki, bəs icazə yoxdur, qarantindir. Bizi çıxartdılar, biz orada 5 dənə nömrə qoymuşuq ki, bizə axşam zəng eləsinlər. Biz gələndən 2 saat sonra mənim uşağım orada keçinib. Səhər getmişəm, qapçı arvat açıb qapını, deyir, bax, səs küy salma ya, özü yaxşı apar, uşağın keçinib. Bax, vəziyyət beləsinə olub. Neçə saatdan sonra da küçədən keçən bir maşını tutdular, gətirdilər, qoydular içində ki, 50 manat verərsən, uşağı apararsan.
Mən uşağımı götürdüm, gəldim o maşından uzatmışam. Yəni ki, mənim uşağım meydanda tək qalmışam. Nə bir vankomat, nə bir icra hakimiyyəti. Heç kəs bu günə qədər mənim qapımı döymür. Heç kəs. Sabunçu rayon icra hakimiyyəti, nə bilim Sabunçu vankomatı, Xəyyam Babayev, mənim uşağımın bu günə qalmağında da günahkar olan mənim uşağımı aparan başqa kimin nəsə pul alıb, mənim uşağımı onun yerinə basan da Xəyyam Babayevdir. Çünki onun özü 500 mənə çıxartdı, mənə pul verdi mənim ağzımı yummaq üçün. Mənə qayıtdı, dedi ki, 14 min bir yaxın adam mənə pul verib, hesablamışam, hər dənə əskərə 500 manat pul düşür. Mən də bilmirəm niyəsə, ya cibimdə pul olmadı uşağımın dalınca gedib gəlməyə, o pulu mən də götürmüşəm, mən günahkaram. Niyə günahkarsın, yaxşı yaxşı? Bu günə qədər də mənim uşağımı elə bir yerə bastırmışıq ki, ehtiyac uzundan, mənim iş yoldaşlarım, Alevyum restoranından iş yoldaşları mənə pul gətirənə qədər mənim uşağım yerdə qaldı, mənim uşağımı götürən olmadı cənazəsi. 6 yaş işləmiş mənim uşağım yerdən götürülüb. Və heç ondan sonra bir icra hakimi? Heç kim, mən özüm getmişim dəfələrlə Babayev Xəyyamın yanına da olmuşam, icra hakimiyyətində olmuşam. Hamısı deyir ki, bu uşağa erməni gülləsi dəymədiyinə görə buna şəhid adı verilmir. Yaxşı şəhid adı verilmir. Heç olmasa, heç olmasa bu uşağın qəbri qalıb ortalıqda. Mən kimə deyim? Mən bilirəm ki, prezidentimizin bunlardan heç birindən xəbəri yoxdur. Bilsə, hamısını cəzalandırar, belə şeylərə yol verməz. Amma çox təəssüflər edirəm ki, prezidentin belə şeylərdən xəbəri yoxdur. Evin altında ağlaya-ağlaya qalmışam, heç kəs qapını döymür. Yenə sağ olsun bu jurnalistlər, yaxşı ki var. Mən dedim, getmə. Dedi, mənim vicdanım qəbul eləmir. Mən televizorun qabağında oturub baxacam, camatın uşağı gedib orada canından keçəcək, vuruşacaq. Mən otura bilmirəm. O uşaq özünə yer tapa bilmirdi. Nə deyim? Yəni ki, maraqlanan yoxdur. Heç kəsin vecinə deyil. Elə bil ki, belə heç nə deyə bilmir. Valla, yenə də deyirəm, sağ olsun mənim iş yoldaşlarım, bir-iki dənə də qohum var. Onların sayəsində bu cənazə yerdən götürüldü. Amma elə bir yerə bastırılıb ki, elə bir ki, necə deyim, İraq ondan, lazımsız bir əşya kimi xristiyanların qəbri olan yerə bastırılıb. Yəni ki, bu hal-hazırda əsgər sayılır bu uşaq, çünki bunun vayinli bileti hələ heç oradan gəlməyib. Bunlar kiminsə uşağının yerinə basırlar, bunları yoxlamamış. Xahiş edirəm prezidentimizdən, Mehriban xanımdan, Məhərrəm Əliyevdən, bax, yanı araşdırsınlar. Mənim uşağıma doğrudan iş mi düşür, nə idi mənim uşağımın günahı? Mən dağ kimi oğul verdim bu vətənə, mənə bir dəri ilə sümük qaytardılar. Mən özüm üç yetim saxlayıram. Yəni ki, qızım boşanıb, yoldaşı alqaş olduğuna görə. Balacasının indi 5-ci sinifə gedir, 2 yaşı var idi. Böyüklər də birinin 14 yaşı var, birinin 16 yaşına keçir. Həmin bu uşaq saxlayırdı. Özüm kirayədə qalıram, evim yoxdur. İndi qaldığınız ev kirayədir. Kirayədir, bəli. 2 aydır verə bilmirik. Ev yası yaxşı insan olduğuna görə bizə heç nə demir. 055-542-1648 Bu nömrəyə əlaqə saxlaya bilərsiniz. Əli.